İndi hansı kapıya gedir, hansı müəssisəyə, hansı idarəyə, hansı dada banca açır, deyir ki, yoxdur, cavabı alır bu insan. Dörd uşağı məktəbə gedir, onları o düz ağıllı başı, üstü başları yoxdur, uşaqlar məktəbə gedə bilmir. Kanalımıza şəhid ailəsi Qənimət Səmədova müraciət edərək deyir ki, onun qaynı Nəbir Rüstəmov 6 nəfərlik ailəsi ilə birlikdə bir otaqlı evdə qaldığını deyir. Şikayətçi Nəbir Rüstəmovun Cənub Elektrik Stasiyasında işləmiş olduğunu və pensiya vaxtı gəldiyi üçün isə pensionlu fonda müraciət etdiyini, oradan isə onun pensiyaya çıxması üçün onun pensiya hesabında 40.000 manat olmalı olduğunu deyiblər. Şikayətçi onun hesabında 38.000 olduğu üçün həyətində olan qalan toyuq cücə və heyvanlarını satıb və 2650 manat pensiya hesabına Kapital Bankdan köçürüb. Buna baxmayaraq o indiyənəcən pensiyasını ala bilmədiyini və pensionlu fonda artıq ödədiyi pulu da geri ala bilmədiyini deyir. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Səmədova Qənimətəm. Bu mənim qaynımdır, Rüstəmov Nəbi Mirzəsən oğlu. Bir şəhid ailəsiyik. Dövlətimizdən, bu imkanlı adamlardan xahiş edirəm ki, köməklik eləsinlər. Dörd baş bunun ailəsi var, dörd uşaqla bunu işdən də çıxartdılar, atdılar. Bunun pensiya vaxtı satıb, qapısının mallarını satıb, inəyini satıb, danasını toyuq cücəsinə qədər satıb, yığdığı heyvanlarına otu satıb. Açmayan, döymədiyi qapı qalmayıb, açmadığı qapı qalmayıb. Hara müraciət eləyirlər, deyirlər ki, məsəl üçün, pulun çatmır pensiyaya çıxmağa. Bu da satdı onların hamısını, apardı, o pulu ödədi. İndi hansı qapıya gedir, hansı müəssisəyə, hansı idarəyə, hansı dada banca açır, deyir ki, yoxdur, cavabı alır bu insan. Bunun pensiyaya çıxan vaxtıdır, bunun ailəsi evi var bu gündədir, dolana bilmir. Dörd uşağı məktəbə gedir, onları o düz ağıllı başı, üstü başları yoxdur, uşaqlar məktəbə gedə bilmir. Köməklik eləsinlər ki, bu insan pensiya kartını alsın əlinə, pensiyaya çıxsın. Bu uşaqların xətrinə onu dolandırsın. İşlədi qirisdə. İndi bu insanı pensiyaya çıxartmaq problem olub. Yəni öz haqqı, yəni o pensiyadan əvvəl də satıb pulun, malın, zadın hamısını qoyub bu kağız şuğuzun, bu sənətin üstündə ki, bu burdan pensiya alsın. Çıxartmırlar bunu pensiyaya, vermirlər pensiyasını. Nə deyirlər? Deyirlər ki, sənin pulun düzəlmir pensiyaya çıxmağa. Bu oturmayıb sistemə. Ödəyib, amma deyirlər ki, hələ sistemə oturmayıb. 1300 pul ödəyib bu insan artıqlaması ilə. Nə o pulun ala bilmir, nə pensiya çıxa bilmir. Zəng eləmədiyimiz, açmadığımız qapılar qalmayıb. Amma bizə yardım eləyən yoxdur. Dövlətimizdən, prezidentimizdən xahiş eləyirik. Bizim işimizə baxsınlar, çəksinlər bu işə, belə olmazaq. Mən pensiyana görə 40.000 olmalı idi, mən artıq ödəmişəm. 2650 manat ödəmişəm. Sonra getdim Kapital Bankdan ödədim hamısını. Gedirəm şeyə, o pensiya idarəsinə, Bakıya. Mənə dedilər ki, hələ şey oturmayıb. Hesaba oturmayıb. Mən kimə deyəmələrim öz dərdimi. 9 ayda cavab gəlmir. Zəng edirəm, geri oturmayıb hələ, gözlə, 3 ay gözləməlisən. Sizin ödəyəcəyiniz məbləğ nə qədər olmalı idi? Məndə 1650 manat. Aha, siz nə qədər ödəmişsiniz? Mən ödəmişəm 2650 manat. Bəs sizin artıq verdiyiniz pulu da qaytarmalı? Yox, yox, imkanım yoxdur da. Durdunuz. Bu da evdanlarıma baxdı. Özün asmışdı, bax, böyük qızı getdi, onu tövlədə gördü ki, damda atasını özün asır. Gəldi iplə kəsdi, özümü öldürür. 9 aydır. Bunun dolanmağı, məsəlçün, bir qonşunun həyətini otun biçəcək, o qonşu ona 5 manat, 10 manat nə versə, qəçsəklərlər. Gəldim qəçsəklərləm, dolandırıram. Birinin həyətinin parın üçün şumlayacaq, ya nəsə eləyəcək, onu alacaq uşaqlar. Prezidentimizə xahiş eləyirik sizdən. İlham Əliyevə xahiş eləyirəm ki, mənə kömək eləsin. Mehriban Əliyevə kömək eləsin. Köməklik eləsin, yardım eləsin.